dənizdə boğulan bacılardan digərinin də meyiti tapılıb. Fövqəladə hallar Nazirliyindən verilən məlumata görə, Sabunçu rayonunun Kürdəxanı qəsəbəsində qeyri-çimərlik ərazidə batmış, 2008-ci il təvəllüdlü Aysun Asəf qızı Abdulzadənin cəsədi Fövqəladə hallar Nazirliyinin Kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən bu gün səhər saatlarında batdığı yerdən təxminən 11 kilometr aralığda dənizdə tapılaraq aidiyyəti üzrə fəil verilib. Fövqəladə hallar nazirliyi bir daha əhaliyə müraciət edərək bildirir ki, qeyri-çiçməlik ərazilərdə çimmək, həbələ, küləkli hava şəraitində dənizə girmək həyat üçün təhlükəlidir. Qeyd edə ki, hadisə ötən gün baş verib. Ayşu və Aysel Abdullayeva bacıları dünən dənizdə çimərkən boğulublar. 17 yaşlı Ayselin mayiti ötən gün tapılıb.